və keçid yüyündən istifadə olunur. Bir təndir hazırlamağa 20-30 gün vaxt tələb olunur. Ezib 3-4 vedrə saxsı 2 daşqaya qatıb, bir qət tök, bir qət saxsı təpikləyib, qodlayıb, çaxıb yığır o xaraya. Xaradı biraz qaladı. Acı otu var, qandalaş, ondan qatıdı o, loşiyan otu var. Ot qatıdı o biraz ona, inəsi deyə, şorsa tükədi o. Sonra o bir-iki gün qaladı, bükülüb. Sonra görsə güqərib aparcı, o başlayıcı lay-lay oymaq. Bir lay, iki lay, üç lay, dörd lay da ağzı var. Sonra ağzını qoyadım, sonra başlayacağım ona qolluğuna, düyməğa. Mədinə Xıdırova təndir hazırlamağı atasından öyrəndiyini deyir. Həyat yoldaşı və atası dünyasını dəyişəndən sonra bu peşə onun gəlir mənbəyinə çevrilib. Təndirçi hazırladığı məhsullara tam zəmanət də verir. Dediyinə görə, başqalarının hazırladığı təndir 1-2 il istifadəyə yararı olduğu halda, onun təndirini 8-10 il istifadə etmək mümkündür. Tok saclar çıxıb, onların nə dadı var, nə çürək var, olay qoruyurlar. Bu da indi bir daha təndirlər satır, nazı, heç nə qatımlar, palçığı həlləyib, parada pişirib getirib satırlar, tək kümürün işləyib, qoruq rüçüləklər, anda bu dadı var. Buna qəşən şura vurasın. Qəşən yağlı çıxı qalırsın. Ölçülərindən asılı olaraq Mədinə nənə hazırladığı təndirləri 100-150 manata satır. 2-3 il əvvəl isə təndirlərin qiyməti bir qədər aşağı, 80-100 manata idi. Mədinə Xıdırovanın hazırladığı təndirlər möhkəmliyi ilə seçilir. O, ölkəmizlə yanaşı, qonşu Rusiya və Gürcüstandan da təndir sifarişləri alır. Çingiz Vaqifoğlu, Sahib Məmmədov, Quba. Bizim sizə çatıracaqlarımız bunlardan ibarət idi. Diqqətinizə görə təşəkkür edirəm. Buyurun Zülfiyyə, söz yenidən sizdədir. Biz də sizə təşəkkür edirik, Müşfiq. Bu, Müşfiq Nemətov idi. Onun təqdimatında RTV-nin xəbərlərini izlədik və indi Şəki ilə bağlantıya qoşulacaq. Həmkarım Nərmin Mustafayev Kanal S-in studiyasında da ölkəmizin şimal-qərb bölgəsinin xəbərlərini çatdıracaq. Nərmin, salam, hər vaxtınız xeyir olsun. Buyurun, söz sizindir.